Heç nə istəmirik. Sadəcə bizim evimizi pisinlər özümüzə təhvil versinlər. Qışın oğlan çağında xax evində isti yerində düşür və biz bu çöllərdə nə tər yaşayaq. Kanalımıza müraciət edən Gəncə sakini Nailə Bayramova bildirir ki, qısa qapanma nəticəsində yaşadıkları evdə yanğın baş verib və evə ciddi maddi ziyan dəyib. Onlar bu barədə aidiyyət orqanlara və Gəncə şəhər icra hakimiyyətinin başçısına məlumat versələr də, məsələ hələ də həll olunmur. 27 noyabr saat 12:30 radələrində, 1 saat 1 radələrində yanğın baş vermişdi. Alıb bütünbürmüşdü buraları. Yanğın qısa qapanmadan baş veribdi. Xoşbaxtlıqdan evimizdə heç kəs olmayıbdı. Yəni ziyan, böyük ziyan dəyibdi bizim yaşadığımız bu evə. Dövlət strukturlarına müraciət eləmişik, hətta başçımızın da qəbulunda olmuşuq. Söz verdi ki, müraciət eləyəcəkdir mənim işlədiyim müəssisənin rəhbərliyinə. Yəni, siz hansı müəssisədə işləyirsiniz? Mən Gəncə Aviyyat Təmir Zavodunda işləyirəm. Başçının qəbulunda olmuşuz, Gəncə Şəhər İcra Başçının qəbulunda olmuşuz. Bəli, bəli. Açıq müşavirədi, 7 nömrəli məktəbdə açıq mikrofonu idi, orada çıxış eləyib sözümü dedim. Yəni, mənlə soruşdu ki, işlədiyiniz yer haradır məhsə, dedim ki, mən Gəncə Aviyyat Təmir Zavodunda çalışıram. Dedi, müşavirədən sonra müraciət eləyəcək sizin rəhbərliyinizə, qoy sizə köməklik göstərsinlər. Ondan sonra bizlə heç kəs, dövlət tərəfindən bizə heç kəs maraqlanmayıbdır, heç kəs bir gəlib baxmayıbdır da, heç bir deyilmiyibdir ki, bu Gəncədə belə bir ailə var, belə bir az yaşlı iki körpə uşağımız var himayəndəmizdə. Gələcəyin vətənimizə gələcək əsgər yetişdiririk. Mən indi o əsgərləri harda saxlayım, harda yekələndirim, harda böyə başıb böyük başa çatdırım. Bir gəlib maraqlanan yoxdur ki, burada belə bir hadisə olubdu, burada belə. Sadəcə elə bir dənə ev yox, bir dənə balaca bir evcik yanıbdı. Aynen. Baxın da şəraitdəyəm. Baxın görün mən nə gündəyəm. Qışın oğlan çağında 9 baş külfət ailə biz burada nə tər yaşayaq? Məni başa salın. Mən yenə deyirəm, Azad Respublikanın, Azad Azərbaycanın azad vətəndaşıyam mən. Bu respublikada mən yaşayıram, bu şəhərdə yaşayıram. Yəni, mənə dövlət tərəfindən bir qulluq istəmirəm, mənə köməklik eləyin. Artıq dərəcədə xahiş eləyəm, bəyək dedim, vətənə 2 əsgər yetişdirirəm. Sabahları o əsgərləri gəlib məndən sorğu sualsız götürüb aparacaqlar ki, vətəni qorusun. O əsgəri mən sağlam şəkildə harda yekələndirim. Buyurun, mən də yaşadığım evin. Allahım, bir dənə çöpünü çıxartmamışam evindən. Vaxtında gəlmişdilərmi fövqəladalar? Vaxtında çatmışdılar, bəli, özlərini. İntihası olubdu da hadisədir. Nə edə bilər, nə bilək. Heç kəs heç nədən sığortalanmayıbdır. Aydındır. Bəli. Bir dənə uşağımızın ayağına bir dənə coraq çıxartmamışıq ki, bizi bu saçına, bax bu vəziyyətdə bir həftədir, biz qapılardayıq, biz qonşulardayıq, biz qohumlardayıq. Uşağı baxçamızdadır, gedir, günüzlər baxçı olur, axşam uşağımız deyir ki, mama, nənə, biz evimizə istəyirik. Mən hansı evə, o dilsiz, ağızsız körpəni, mən hansı evimə gətirim? Bax, mən də öyləm, ay cəmat, sizsiniz. Baxın, görün, bax, burada yaşamaq, olar ya yoxla. Budur, bax, bu da deyişlər, göz qabağında. Hamısı yanıqdır. Hamısı yanaraq külə donuqdır. Allahın uşağının əyağına bir dənə corağımız da yoxdur ki, cəmat, qonum, qonşu, bilənlər, eşidənlər. Bazı qardaşlarımız bizə köməklik göstərir. Qonşulardan yanğın vaxtı burada olan siz idiniz. Bu da bunun da evidir. Mən sadə işləyirəm. Aha. Telefon zəng elədi görə bizə ev yanıbdı. Gəl, mən tez gəldim. Aha. Gəl, bu gün bütün polislər tökübdü, fövqəladə hallarına gəliblər. Pasajlar gəlib tökübdü, ev eşik söndürürlər. Aha. Heç nə, ev eşik bərbad haldadır. Dəhşət. Bir də evdən bir də Allahın nasib tapmadıq. Kül halındadır. Yəni ata mülküdür bura. Ata mülküdür. 2 ailə bir evdə yaşayırdıq, bəli. Bəli, 2 ailə, 9 nəfər çöldə qalmışıq. 9 nəfər? 9 nəfər, bəli. 3 az yaşlı uşaq. 4 budur, 6-4. 3 az yaşlı uşaq, 6 nəfərdə böyük. Siz qonşularısınız da, eləmi? Mən qaynımdır. Hə, sizin qaynınızın evidir. Zərər çəkmiş Nailə Bayramova, ölkə prezidenti İlham Əliyev, birinci vitse prezident Mehriban Əliyeva və Leyla Əliyevaya səslənir. O, bu məsələnin həll olunmasını və onların evinin tez zamanda təmir olunmasını xahiş edir. Başda prezidentimiz, hörmətli prezidentimiz, başda hörmətli vitse prezidentimiz Mehriban xanım olmaqla, Leyla xanım olmaqla sizlərə sığınırıq, sizlərdən köməklik istəyirik. Artıq dərəcədə bir vətəndaş kimi bizə köməklik eləyin. Biz də bu respublikanın vətəndaşlarıyıq. Heç nə istəmirik. Sadəcə bizim evimizi pisinlər özümüzə təhvil versinlər. Qonum, qonşu, dost, tanışda kimlə nə ilə köməklik eləyəcək, evimizi bir tərəfə yığacaq. Sadəcə ev istəyirik, ayrı heç nə istəmirik. Qışın oğlan çağında xax evində isti yerində düşür və biz bu çöllərdə nə tər yaşayaq? Nə tər sağlam uşaq böyüdək ki, sabah bu respublikaya, bu vətənə layiqli evlatlar olsunlar.